kardeşim doğmaz artık. Bitmez bu sevgimiz, gel gel her çoğranır. Futbol ateşi doğmaz artık. Hep büyük doğmaz Premier Ligası. Sayın FIFA refresi, FIFA Weissman'ı daha doğrusu. Bir kulübü ele bir adım atır. Değildi kaptanlar arasında Ömer Paşaev. Püş yatacak, kaldı onu meydanda görmek bizim için de hoş ve maraqlı olardı. Ve böyle Ömer Paşaev start fitini seslendirdi. Oyuna başlayan taraf Inter oldu. Ferdi sözü ilerleyi, rəqibin birinden sıyrıldı. Zərbə mövqeyini aktarırdı, ötürməsini de etdi. Ve ilk zərbə Sumqayıtın futbolcularından geldi. Geçen Plovdiv Sumqayıt futbolunun yetirməsidir. Ve bugün Doğma şəhərinin komandasına karşı oynuyor. Özü de komanda topu ele geçirir. Karşısında Inter'in birden biri üst futbolcusu vardı. Sağ cinahtan komanda yoldaşı, daha dəqiq desək, Uğur Pamuk. Ona köməyə geldi ve gol! İlk gol Sumqayıtdan gelir. Kapital Bank Arena'da karşılaşmanın 10. dəqiqəsində Sumqayıt əks hücumda rəqibi tutdu və əla oyunla, əla təşkil olunmuş hücumla. Ferdi sağ cinahda Uğur Pamuk'u çok yaxşı gördü. Onun ötürməsindən sonra golü vuran futbolçu da məhz Ferdi Fərzad Azad idi. Sumqayıtın 7 nömrəli futbolçusu maçda vurulmuş ilk golü müəllif olur. Pərdiz Fərcad Azad. Hindistan çempionatında və mövsümün əvvəlində transferi oldu. Pekvenin ötürməsi, başla zərbə, az qala hesab bərabərləşəcəkdi. Aralığı keçir həmin. Bu mövsümün ortasında gəldi, yəni 8 turun ortasında gəldi və uzaqdan çok yaxşı oynuyor Elşan Poladov. Meydanda ikinci top var. Həmin zərbənin təkrarı. Qapçı ilə üzbəyüz qaldı. Və Elşan Poladov. İnter hücumu təhlükə ola bilər. Polyakın zərbəsi. Kuepe'nin zərbəsi. Və hesab bərabərləşir. Və hesab bərabərləşir. Inter Sumqayıtla səfər görüşündə qarşılaşmanın 36-cı dəqiqəsində hesabı bərabərləşdirir. 36 dəqiqəsində artıq 2 gol da izləmişik. Kvekve'nin uzaqdan zərbəsi daha dəqiq, daha bütöv adını deyən Nika Kvekveskili oyunda vurulan ikinci golun müəllifi oldu və Sumqayıtla qarşılaşmada Inter hesabı bərabərləşdirir. Uğur Hüseynov, əli ötürmə alındı. Ağabalı Ramazanov aşırtma zərbə düşündü, amma istədiyi kimi alınmadı. Oyundan kənar vəziyyət də yox idi. Ağabalı Ramazanov, amma Pərdis də gəlirdi komanda yoldaşına köməyə. Ağabalı Ramazanov bir qədər başını qaldırıb bir anlıq Pərdisi görsəydi. Pərdis, əla düşündü Ağabalı Ramazanovu. Ağabalı Ramazanov yenə aşırtma zərbə vurmaq istədi, amma bu dəfə də onun aşırtma zərbəsi istədiyi kimi alınmadı. Pərdis. Bir qədər əvvəlki epizodun təkrarını izləyirik. Neftçi Qəbələyə məğlub oldu. Xəzərlənkənan isə bugün keçirilmiş artıq başa çatan qarşılaşmada. Bu arada Ağabalı Ramazanovun zərbəsi. İkincidir, Zirənin 15 qalı var. Inter ehtiyatında bir oyunu var, hələ tamamlanmayır. Söhbət Sumqayıtla hazırda izlədiyiniz qarşılaşmadan gedir. Aleksandr Çertaqanovla oynadı Aleksandr Çertaqanov. Fərdi zərbə mövqeyini sıxacaq mı? Yox. Yox, Fərdi topu ram edərkən səhvə yol verdi və yerə yıxıldı. Ömər Paşaev isə oyuna davam işarəsi verdi və düz də elədi. Ömər Paşaev düz də qərar verdi. Bir qədər sonra biz bunu görəcəyik. Hələlik isə Sumqayıtın hücumu Ağabalı Ramazanov 5-ci cəhdə bacaracaqmı? Abbas Senov oyuna girməyə hazırdır. Zərbənin təkrarını bir daha izləyirik. Bəxtiyar Həsənzadə. Zərbə zərbəsini yerinə yetirir, uzaqdan zərbə, əla zərbə idi, Elşən Poladov yaxşı oynuyor. Dəqiqə, təbii ki, hücumun istiqaməti cinahı dəyişildi, Ağabalı Ramazanov. Təkrarı bir daha izləyək, Ağabalı Ramazanov. Yaxşı zərbə idi, top qapının azacıq üstündən keçdi, qapı çatının üstündən keçdi. Uğur Pamuk. Ağabalı Ramazanov istiqamətində ötürülən top, qayda pozuntusu var. Ağabalı Ramazanov nəhayət ki, gol vurdu, amma daha əvvəlki epizodda qaydanı pozmuşdu. Bu arada biz 4-cü hakim Nail Nağıyevin işarəsini görürük. Nail Nağıyev 3 dəqiqə oyunun əsas vaxtını əlavə eləyir, amma mən bu epizodda ən azı 3 dəqiqə deməyə məcburam, çünki bu əlavə dəqiqələrdə də oyun dayana bilər. Qırtımovlu oynuyor.
Herhalde Ömer Paşayev saatine bakır. Ben gördüm Ömer Paşayev indi final stini səsləndirəcək dediyim anda final stini səsləndirir və 8-ci turun son oyunu da tarixin yaddaşına qovur. Hər halda Inter bu xalçısına görə ilk növbədə özünü günahkarla, günahlandırmalıdır.